Ağa, ləz arması, zəhmət çəkdir. Allah xəyirlərin işlərini rast çəksin. Mən tək qaladım, mən eşə çıxamaydım. Niyazım vardı, mənamı da verdilər. Allah onların işlərini rast çəksin. Heç kəsim yoxdur, mən tək özüm qalıram elə buydu. Gedim tükana qalıydım, bir nəfəyə cəhvudum ki, mən vəsalar. Geyib alan yox idi. Tək özüm qalıydım, çörəyəm etki salmıydı. Bundan gedəyim, rahat oldum, dolanayım, Allah'ım gəlirəm. Allah onların işlərini rast gəlsin, Allah onların cibləri dolu eləsin. Zəhmət çəkdilər, zəhmət verdik onlara. Qabağa, bana, qabağa.